Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Koronavirusa yoluxan xalq artisti Arif Quliyev ECMO cihazına qoşulub. Yeni Sabah xəbər verir ki, bu barədə xalq artistinin oğlu Rövşən Quliyev məlumat yayıb. O bildirib ki, atasının vəziyyəti ağır olaraq qalır. Qeyd edək ki, Arif Quliyevin müalicəsi yeni klinikanın reanimasiya şöbəsində davam edir. Həkimlər xalq artistinin ağciyərlərinin 99%-nin zədələndiyini bildirirlər. Fərqliliklərə baxmayaraq, Avropa Birliyi bir çox məsələdə Moskva ilə işləməlidir. Bu səbəbdən dialoq kanalları açıq qalmalıdır. Axaraz xəbər verir ki, bunu Avropa Birliyinin baş diplomati Josep Borrell deyib. Rusiyaya demək istəyirik ki, ümumi məsələlər üzərində işləməyə hazırıq. Bu, Rusiyaya qarşı siyasətimizin bir hissəsidir. Biz əlaqə kanallarını açıq saxlamalıyıq. Əgər həqiqə açıqlığı nümayiş etdirirlərsə, dəyərlərimizə, prinsiplərimizə riayət etsələr, Rusiya hakimiyyəti ilə münasibətlərimizi inkişaf etdirməyə hazırıq, Borrell bildirib. Elçi Mirzəbəyli bu addımları mərkəzdən verilən sifariş və təlimatlar əsasında həyata keçirirlər. Akif Nağı Rusiyanın bu cür səhvləri təsadüfi deyil, məqsədyönlü şəkildə həyata keçirilən planın tərkib hissəsidir. Aprelin 26-sında Rusiya Müdafiə Nazirliyinin saytında Dağlıq Qarabağın Şamiyan rayonunun Aknabird yaşayış məntəqəsində humanitar tibbi aksiya keçirilməsi barədə məlumat yerləşdirilib. Bu məlumat Azərbaycan ictimaiyyətində ciddi etiraz doğurub. Çünki Dağlıq Qarabağda Şamiyan rayonu yoxdur. Separatçılar Kəlbəcərin adını Şamiyan rayonu olaraq dəyişdirmişdilər. Amma adı çəkilən kənd Kəlbəcərdə yerləşmir. Ermənilərin Aknabird adlandırdıqları yer Azərbaycanın Umudlu kəndidir və Qarabağın keçmiş Mardakert rayonunda hazırda isə Azərbaycanın Tərtər rayonunda yerləşir. Rusiya sülh məramlarının erməni vətəndaşlarla bağlı humanitar aksiyalar keçirməsinə rəsmi Bakının iradı yoxdur. Amma son vaxtlar sülh məramlardan Azərbaycan cəmiyyətinin və rəsmilərinin narazılığı artmaqdadır. ASTV-də həftənin yekunları ilə bağlı proqramında sülh məramlarının Azərbaycanın ərazi bütövlüyünə yönəlik bəzi addımlarını tənqid edib. Əgər ermənilərə xoş gələn bu səhvlərə qəsdən yol vermirlərsə, sülh məramlar ilk növbədə regionun coğrafiyasını Azərbaycan xəritələrindən öyrənməli, rəsmi adlara istinad etməlidir. Çünki bu məlumatlara sülh məramlar missiyası Rusiya Müdafiə Nazirliyinin rəsmi saytında yerləşdirirlər ki, bu da Rusiyanın rəsmi mövqeyi kimi anlaşılır. Ermənilər isə bu kimi səhvlərdən öz mənafiləri üçün istifadə edirlər. Politoloq Elçin Mirzəbəyli hesab edir ki, burada pərdə arxası məqamlar var. Rusiyanın sülh məramlı adlandırılmış qüvvələrinin əməlləri BMT tərəfindən sülh məramlı fəaliyyətin əsasının qoyulduğu 1948-ci ildən bugünədək mövcud olan heç bir missiyaya uyğun gəlmir. Rusiya sülh məramları defakto müşahidəçi statusu ilə daxil olduqları ərazilərin idarə edilməsi ilə məşğul olur. Səlahiyyət çərçivələrinə aidiyyatı olmayan fəaliyyətlər həyata keçirirlər. Şübhəsiz ki, Azərbaycan ərazisində Şamiyan adlı subyektin olmadığını rus sülh məramları da yaxşı bilirlər. Dağlıq Qarabağ adlı inzibati ərazi subyektinin mövcud olmadığını da həmçinin. Sülh məramlar indiki halda öz fəaliyyətlərində 10 noyabr bəyanatının müddəalarını əsas götürürlər ki, orada da tərəf kimi 4-cü hər hansı bir subyektin adı çəkilməyib. Bəyanatı Azərbaycan qalib, Ermənistan məğlub, Rusiya isə zəmanətçi kimi imza atıb. Məhz bu baxımdan da Rusiya sülh məramları rəsmi Moskvanın və bütün dünyanın Azərbaycan qanuni əraziləri kimi qəbul etdiyi, ölkəmizin bu ərazilər üzərindəki suveren hüquqlarını tanıdığı inzibati ərazi subyektlərinin yaşayış məntəqələrinin adını Azərbaycan Respublikasının inzibati ərazi subyektlərinin təsnifatına uyğun şəkildə adlandırmalıdırlar. Yəni Azərbaycan Respublikasının inzibati ərazi təsnifatında bu və ya digər yaşayış subyektinin adı necə keçirsə, Rusiya sülh məramları da həmin ərazini bu adla çağırmalıdırlar. Çünki Azərbaycan Respublikasında o cümlədən sülh məramların müşahidəsi altında olan torpaqlarda Azərbaycanın müvafiq dövlət qurumlarından başqa inzibati ərazi bölgüsünün və adlarını müəyyənləşdirmək səlahiyyətinə sahib olan hər hansı bir qurum yoxdur. Politoloq bir sıra amilləri sadaladı. Rusiya sülh məramlarının səhvlərinin isə bir neçə amildən qaynaqlandığını ehtimal etmək olar. Rusiya sülh məramları bu addımları mərkəzdən verilən sifariş və təlimatlar əsasında həyata keçirirlər. Məqsəd isə Azərbaycan vətəndaşlarını qıcıqlandırmaq, ictimai rəyə şübhə toxumu səpmək, toxumu kəsilməkdə olan 5-ci kolonun törtöküntülərini sabotaj üçün bəhanələr verməkdən milli birliyimizə və həmrəyliyimizə zərbə vurmaqdan işğaldan azad edilmiş ərazilərin bərpa kompleksini və mühüm nəqliyyat kommunikasiya layihələrinin icrasını ləngilətməkdən, məcburi köçkünlərin qayıdışını əngəlləməkdən ibarətdir. Rusiya Müdafiə Nazirliyinin yaxud sülh məramlı missiyasının tərkibində gizli aşkar ermənilər və ya erməni sevdalıları bütün bunları qeyd etdiyi məqsədlər və həm də Azərbaycan-Rusiya münasibətlərinə xələl gətirmək üçün edirlər. Sülh məramların mətbuat üçün açıqlamaları onların müşahidə apardıqları ərazilərdəki
separatçı dörd öküntülərinin iştirakı ilə aparılır. Bütün hallarda baş verənlərin məsuliyyəti Rusiya sülh məramlarının üzərinə düşür. Qərəzli yaxud qərəzsiz, məqsədyönlü və ya bilməyərəkdən atılan bütün səhv addımlara görə məsuliyyəti onlar daşıyırlar. Bu baxımdan təxribatların göğünən tərəflərinə önəm vermədən daha prinsipal əhəmiyyət kəsb edən işlərimizə davam etdirməliyik. Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağıb bu cür fəaliyyətlərin təcili surətdə qarşısının alınmasının olduqca vacib olduğunu sayır. Dağlıq Qarabağda artıq Ermənistan və erməni faktoru yoxdur. Onları Rusiya və Rus sülh məramları problemi əvəz edib. Ermənistan siyasi, hərbi, digər cəhətlərdən tam zərərsizləşdirilib. Bundan sonra bu eybəcər toplum ən azından 30-50 il iflic vəziyyətində qalacaq. İndiki vəziyyətdə təhlükə Rusiya amili ilə bağlıdır. Rusiyanın bu cür səhvləri təsadüfi deyil, məqsədyönlü şəkildə həyata keçirilən planın tərkib hissəsidir. Rusiya rəhbərliyi həmçinin sülh məramlı deyilənlər komandanlığı, onların mətbuat nümayəndələri çox gözəl bilirlər ki, Dağlıq Qarabağın Şamiyan rayonu heç vaxt olmayıb. Ermənilər Kəlbəcərdə Şamiyan rayon administrasiyası deyilən qondarma qurum yaratmışlar. Bunları bilir və bilərəkdən təxribat xarakterli təriflərə, saxtakarlıqlara gedirlər. Ruslar öz siyasətlərini yeridir, ermənilər də onların siyasətindən yaralanmağa çalışırlar. Özlərinin əlindən bir şey gəlmir, rusların tört töküntüsünü yığışdırmağa çalışırlar. Azərbaycan rusların nəzarətsiz fəaliyyətinə, o cümlədən humanitar dedikləri fəaliyyətinə son qoymalıdır. İndi qarşısını almasaq, sonra gec olacaq. Ordumuz Ağdərə istiqamətində yenidən irəliləyib. Axaraz xəbər verir ki, bölgənin rəhbəri olduğunu iddia edən separatçı Arayik Baxşinyan, Azərbaycan hərbçilərinin 2 gün əvvəl irəlilədikləri mövqələri tutduqlarını və Nor Qazancı Sırxəvən kəndi istiqamətində yenidən irəlilədiklərini açıqlayıb. Hazırda ordumuzun kənddən 500 metr məsafədə yerləşdiyi bildirilir. Əvvəl bu mövqə 1 kilometr məsafədə idi. Ordumuzun Ağdərə istiqamətində irəliləməsinin 3 səbəbi ola bilər. Birincisi, mümkündür ki, Sırxəvənd kəndi istiqamətindəki postlarda sülh məramlar olmayıb və Azərbaycan ordusu mövqələrini irəli çəkib. İkincisi, son proseslər fonunda bu addım erməni qoşunlarının çıxarılması bəndini hələ də yerinə yetirməyən Rusiyaya xəbərdarlıq ola bilər. Azərbaycan razılaşma yerinə yetirməsə, irəliləyəcəyinin mesajını verir. Üçüncüsü, razılaşma bəndlərinin tam yerinə yetirilməsi prosesini tezləşdirmək və istəklərimizi qəbul etdirmək məqsədi ilə kiçik çaplı antiterror əməliyyatı istisna deyil, yeni mövqələr məhz əməliyyat şəraitinin optimallaşdırılması üçün lazımdır. Yeni Səbaz professor siyasi analitik Əli Abbasovla müsahibəni təqdim edir. Əli müəllim Rusiya-Ukrayna ilə sərhəddən ordusunu geri çəkdi. ABŞ bu adıma məmnuniyyətlə qarşıladığını elan etdi. Demək olar mı, Ukrayna və Rusiya müharibənin bir adımlıqdan geri dönüb. Məncə bunu qəti formada demək tezdir. Ukrayna prezidenti Vladimir Zelenski Rusiyalı həmkarı Vladimir Putinlə görüş təklifini edib. Putinə də deyib ki, onu Moskvada qəbul edə bilər. Zelenski də üçüncü ölkədə görüşməyə mümkünlüyünü qeyd edib. Hər halda ehtimal budur ki, Zelenski Putin görüşü baş tutmayacaq. Zelenski normat formatını dəyişdirməyə çalışır. Bu prosesə Kanada və ABŞ-ı cəlb etmək istəyi var. Zelenski Putin görüşü olmayacaq. Digər tərəfdən ABŞ-ın bu təşəbbüsə münasibəti məsələsi var. Problem burdadır. Məncə bir qədər gözləməyə ehtiyac var. İndi tərəflər müharibə təhlükəsindən dönərək dialoq mərhələsinə keçid edir. Yox, əvvəla Rusiya sərhəddəki ordusuna əsasən qərb istiqamətində geri çəkib. Bunu da təlim formasında təqdim ediblər, amma burada Krım məsələsi də var. Krımda cəmləşdirilən ordu silah, sursa, texnika bunlar qalıb. Orada vəziyyət belədir ki, hər dəqiqə Krımdan şimala gedərək Ukrayna ərazilərinə çıxa bilərlər. Rusiyanın bu addımı atmaq imkanları var. Məncə bu prosesdə ABŞ-ın mövqeyi sərt olsa da sonradan bir qədər geriyə çəkilməsi müşahidə edildi. Bu da rusların gözünə yayınmadı. Gözləmək və prosesləri izləmək lazımdır. Rusiya tərəfi bəyan edir ki, ABŞ və NATO müharibəyə hazırlaşır. Avropadakı qoşunlarının döyüş qabiliyyətini artırır. Yunanistan sahillərinə ordu cəmləşdirir. Müdafiə naziri Sergey Shoigu ABŞ və NATO-nun müharibəyə hazırlaşmaqda ittiham etdi. Bu nə dərəcədə realdır? Hesab edirəm ki, Cənab Şoygunun dediklərinin əsası yoxdur. Bəli, NATO-nun şərqə doğru genişlənməsi prosesi gedir. Ancaq biz həm də onu görürük ki, Ukrayna və Gürcüstan məsələsi həllini tapmır və inanmıram ki, yaxın müddətdə həll ediləcək. Bu ölkələrdəki situasiyanı indiki vəziyyətdə saxlayırlar. Mən ehtimal edirəm ki, Ruslar Rusiyanı qərblə bağlayan ölkələrlə bağlı Vaşinqtondan xahiş və tələb edəcək ki, burada neytral dövlətlər cərəyanı olsun. Söhbət Moldova, Ukrayna və Belarusdan gedir, yəni burada nə NATO-nun, nə də Rusiyanın ordusu olsun. Ola bilsin ki, belə bir razılaşma əldə edilsə, məncə bu halda hansısa stabilləşmədən danışmaq mümkün olardı. Rusiya niyə NATO-nun Avropadakı ordusunun döyüş qabiliyyətinin artırmasından narahatlıq keçirir? Əslində ruslar bundan indi deyil, çoxdan narahatdır. Çünki SSR-ə dağılan ərəfədə Moskvaya söz veriblər ki, Rusiyanın NATO-nun üzvü olması mümkün.
mümkündür. Həm də söz verilib ki, SSR-nin süqutundan sonra müstəqillik əldə edəcək ölkələr heç vaxt NATO üzvlüyünə qəbul edilməyəcək. Amma NATO bundan sonra prosesi davam etdirib və verilən sözü tutmayıb. Ona görə də rusların bu məsələyə dair narazılığı var və problemi deməkləri də havadan deyil. Bu səbəbdən də Avropa Birliyi üzvlərinin çoxu bu məsələdə ehtiyatlı davranırlar. Bəzi ölkələrin də Rusiya deyil, digər cinaha meyl etməsini başa düşürlər. Çünki Rusiyaya nə qədər yaxın olsan, o qədər də təhlükə çox olur. Odur ki, mən düşünürəm ki, Rusiya və Qərb arasında razılığa əsasən neytral ölkələr cərəyanı yaradıla bilər. Hər iki tərəf maraqlı ola bilər ki, onların arasında neytral dövlətlər olsun. Ancaq bu halda Gürcüstan məsələsi ortaya çıxır və onun probleminin həlli görünmür.